Əslən Qazaxdan olan Marietta Vartanyan, amma İran telekanalında çıxış edərkən özünü talış kimi təqdim edir, İrəvanda televiziyaya müsahibə verərkən isə Marietta Kərimovaya çevrilir. Bu azmış kimi bildirir ki, Azərbaycanlıdır və zülmə məruz qalıb. Əməkdaşlarımız toxumu nifaqla səpilən bir personajdan bəhs edəcək. Marietta Kərimova, Marietta Vartanyan, İlhamə Cəfərova və s. Yəqin ki, hələ bilmədiyimiz bir çox adla tanınır bu qadın. Bir gün İranda səhər proqramına çıxaraq mən Hüseynçiyəm deyir, bir gün çadrası düşür və İrəvanda yaşayan talışa çevrilir. Əslində isə nə talışdı, nə də ki Hüseynçi. Sosial şəbəkələrdə videolar paylaşaraq Azərbaycana qarşı qərəzli fikirlər səsləndirən bu qadın əslən Qazaxdandır. Mariettanın anası erməni, atası isə qaraçı olub. Eşitdiyimə görə o 70-ci illərə qədər burada yaşayıb, 70-ci illərdə gedib İrəvana, anası ilə bir yerdə. Onlara məncə ailəsi dağılmışdı, atası ilə ayrılmışdılar. 70-ci illərdə İrəvan Azərbaycan Dövlət Dram Teatrında işləyib və orada Vrej Vartanyan adlı bir erməni ilə həyat qurub. Onu şəxsən tanıyan Oqtay Əliyev deyir ki, 1-ci Qarabağ müharibəsindən sonra Marietta İrəvanda qalıb və sonra onu heç görməyib. Bu yaxınlarda isə sosial şəbəkələrdə onun videosu qarşısına çıxır. Şəkilini görən ki, mən biraz belə çaşdım bu çadrada və s. və yalaxır, yəni belə özünü bizim talış xalqın nümayəndəsi kimi təqdim edir, halbuki onun ona heç bir adiyyatı yoxdur və sanki orada göstərir ki, Azərbaycanda bu zülümlər içində yaşayıb və s. və yalaxır, hələ arada deyir ki, mən şəhid anasıyam, ağrına nə gəlsə, yəni ağrına gələn oldu ki, ona xüsusi təhlükəsizlik idarəsi nə tekst, nə mətin verirsə, o da onları çıxış edir. Şəhid anasıyam deyən Marietta'nın iki oğlu Armen və Arsen Vartanyan qardaşları 1-ci Qarabağ müharibəsində Azərbaycana qarşı hərbi əməliyyatlarda iştirak ediblər və ən əsası sağdılar. Onun İran televiziyasındakı çıxışından sonra bitmək bilməyən Santa Marietta serialının ikinci bölümü başlayır. Sanki o İrəvanda yaşayan Azərbaycanlıdır və ermənilər ona çox mehriban yanaşır. Orada bir televiziya var, Zabil Məhərrəmovdur, nədir adı belə bir? Bunun orada televiziyası var, bu da özünü talış xalqın nümayəndəsi kimi bu da təqdim edir. Sanki buradan ondan həmin bu qadından reportaj edir. O Ermənistan, o cümlədən Yerevanın iqtisadiyyatının necə qalxdığını, necə gözəl olduğunu, həyatın burada nə bilim, dəhşətli olduğunu və Azərbaycanın əksinə çox pis olduğunu və onu təlqin edir ki, ey Azərbaycanlar, görün ki, burada həyat necədir. Bizdən olub bizə qənim kəsilənlər nə birdir, nə də iki. Amma biz birik. Talış, ləzgi, saxur, avar, udi, bir sözlə, hamımız Azərbaycanlı olaraq Marietta və onun timsalında bütün satqınlara qarşı birlikdəyik. Fidan Şakir qızı, İlham Abbasov, Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, İTV Xəbər.